Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda məktəblərin birində hiddətə səbəb olan anlar yaşanıb. Bakuviz xəbər verir ki, yayılan görüntülərdə məktəblilər müəllimin qarşısında rəqs edirlər. Həmin anlar sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Vəziyyətlə bağlı kimisə valideynləri, kimisə də müəllimi qınaq ateşinə tutub. Hadisə ilə bağlı Bakı şəhəri üzrə təhsil idarəsinin İctimaiyyət ilə əlaqələr sektorunun müdürü Bəsarət Məmmədov Baku VS açıqlamasında bildirdi ki, görüntülər köhnədir. Qeyd edək ki, izləyicilər hadisənin yeni yaşandığını iddia edirlər.